Düşmandan qarşı ən böyük taktika nədir? Çeşitli güclü birlərimiz hərbi cəhətdən bəsplidir. Düşmənin qarşı ən böyük taktika onun qafil qafilliyi idi. Xəbərsizidir. Biz xəbərsiz, sakitcə yaxınlaşsa, qalanın qapısını bəsmizdir. Qalanın qapısına qədər nəsa bir şey yoxdur. Ora çatmağımız bizə çox böyük fəydtəcə. Musa peyğəmbərin və bu iki nəfərin, deyədim iki nəfər kimlərdir? Sözü, bunlara qətiyan təsir qoymur. Sanki bir topdur. Rusan divaral top suya qadildir. Bunlara xeyri yoxdur da. Bunlar necə görünürsürü onun nə bu ordan neçə illər, əsrlər buxslanan təsir olub, bu cəmaatın qul formasında ruhiyyəsinin böyüməsində. Nə qətbəli? Musa peyğəmbər belə şəxsiyyət deyil. Balaca insan deyil. Cənbub təşərrə peyğəmbər üçün qəbul etməyə oxumuş bu adamın taktikasından 600 min adam Bada məntiqədən çıxarır. Səsi səmirsiz. Oxumuşu daha təşərrəlməyim. O oxumadan bunları təsir edə bilmir. İndi problem Musa peyğəmbər deyir ki, qoy yağış dökmənən birisi dolun, quyu dolmur. Gəl ötdibindən e, su versin. Mən bunların barəsində məlumatları qeyd eləyim başqa yerdən. Tarixə əsasən bu üç nəfər kimlər idi? Musa peyğəmbər məhərfəsın çərçindən çıxıb və mərd mərdana bunlara nəsihat edə. Yusə ibn Nun, Nun oğlu Yusə. Bir də Kalib ibn Yuqəla, adına iki şəxs. Biz Yusə əcrimdi. Oxuyacağıq ortada. Bu Musa peyğəmbər yola çıxır axızırla. Hələ ota tamışıq ora biz. Ondan qabaq bu iki nəfər Musa ilə Yusə Yusə gedir. Bəbəq ovlayır balıq, ovlayırlar. balıq məsələ elə o ki, ölür. Bunu atdılar, e, deməli, balıq qaldı daşın üstündə. İlə Sakrati, İnnin Nəsir, ilə Sakrati. Quranda və çarə desən təhəll olmalıdı. Dedilər Müəmmədətə, bəs deyir ki, Musa Peyğəmbər, ey falan, ey yuşa, bir balıq ovlamış. Balıq xanıyin deyir ki, balıq qaldı daşın üstündə. Bunlar gedə qayıdırlar. Bəzən bizim gedə qayıtmağımız məsləhətdir. Narahat olmayın. Gedə qayıdla, gəl balığı olub. Bu balıq, balıq atlar suya. Bağı dirilir. İlaha vəhiy gəlir ki, ölü balığın deyilli suyun yanında da həmin o şəxs, Hızır. Onla görüşür. Musa Peygamber yola çıxışda həmin Yuruşə olub. Deyir Yuruşə və Kalib adında bu iki şəxs idi ki, Musa Peygamber tarifəsindən çıxdı, onlara bir növ nəsihət elədi. Bəni İsrailin bura sual var. Bir hücumundan Əmaliyə giriş çəkəcəyini onlar haram bildirdilər. Bunlar deyirlər ki, qorxmayın da, biz bir dənə hücum ilə qalaya kimi gedə, bəsimizdir. Mən danışan loru ham anlayab bilsin. Deyiblər haram bildirdilər ki, əmaliyə təfasat böyülən deyil. Sən qorxutmasın. Sən gəzdən qalan qabsan qədər bəsindir. Haram bildilə bunu. 1. Hər bir döyüşün qaydası var. Ağar hücum edən dəstə düşmənin evinə, qərargah, yerlə ştabda, hərbi də Allah əskərimizi qorusun. Orda qərargah. Qərargah ələ keçirsə, hərbi hissə fətihə. Çünki orada hərbi sirlər var, sənədlər var, nəlim döyüş bayrağı var və sər-vəsarı. Hərbi döyüşün qədəsi var. Əgər hüzmdən dəstə düşmənin evinə, qərargahına daxil olsa, qalibdir. Bu bir Bir də hədis məndim İmam Əli əl-Əsla'ın əcsab alaqədən 27-ci xütbədə İmam buyurmuşdur hər bir qoşun əgər öz evlərini, yəni mərkəz, qərargahı əldən versə zəlil olacaq, məhv olacaq. Yəni öz evin, qərargahın sən işğal olunsa sənə fədinə. İkinci xüsusiyyə. Və yaxud da çünki bu əməliyyatın qəd qamətdən baxmaraq qorxaq idilər. Yəni bu iki nəfər ola tanırdı. Əbəni demək şey Düşməni tanımalısan. Tanımasan məğlub olacağsan. Düşmənin kimdir, nə kimi silahları var, taktikası nədir, hara hücum göyçənmə vəsarı vəsarı. Düşün başa, məlumat hər cəhətdən lazımdır. İstər hərbi də, istər elmi disqussiyada. Bilməzsən tərəfin nə kimi iddiasım ki, var, lakin onun sübutları var. Olsa demişəm mən. 3-cü və ya onların bu onların böyüşüklə bax məraq onlar dar və sıx küçə və dar yerlərdə döyüşmək onlara üçün çətindi. Onlar da böyüdülər, küçə darıdır. Biz balaca boyuq, bizim üçün döyüşün daha rahatdır mən onlar üçün. Bu üç yol ilə, bu yoruşla kəlib bildilər ki, bizim qələbəmiz qaçılmazdı. Qorxmayın. Onların görünüşü səb qorxutmasın. Boş şeydir. Yox hemoza rizik etmə sən və sən Allahım deyimlər ha e, Rəbbimiz sən Allahım mən nə oldu belə çətində düşəndə olanda anca Allah falan Allah çox sağ ol sən bizə halla göndərdin bildiçin göndərdin alsan o çəf hallarında o çətinliyə düşsəm daha o dostdan vaz keçəsəm demiri e, Allahımıza gətsin bəlkə bir söz deyir o da can yaralmasın Tovdimi Lendelədik sən və Allahın. Yaxşı və səllallahu nədir? Ay bu nə aşür tayfa. Bunlar hara? Axırıncı peyğəmbərimizin əhsabı hara? Onların cavabı nə oldu Musa peyğəmbərə? Amma axırıncı peyğəmbərin səhabələri, Hüsəndə Bədr döyüşlərinin gücü deyək, imanı deyək, peyğəmbə yanında olmaları hara? Nə qədər fərq var? peyğəmbər məsləhətliyi ilə. Dindən məsləhət məsələsi oxumuşuq biz. Yəni dindən məsləhət şəxsiyyətdir peyğəmbər. O bu da şəxs peyğəmbər gələ cəmat məsələdəki, məsələn biz döyüşü harda etsə yaxşı, dağlarda, məsələn, Ühud müharibəsində, yoxsa şəhərin içində? Cəmatdəki peyğəmbər şəhərin içində belə sərf eləməz, dağda sərf elədi. Bu da bir növ tərəfin, yəni peyğəmbərin tərəfə verdiyi dəyərdir. O baxın nədir şəxsiyyətünə varonda. Yəni baxın biz bəzi baxmalıyıq tələbiyə, övlada, yaxınamıza yəni şəxsiyyət kimi. Hələ sənin ağlın superdir? Yo, sənin səhv ola bilər, ağla-ağlan yüksəy deyim. Bir məsləhətləş. Səd e, deməli peyğəmbər bu düşmənlə üzbəüz olanda şəhərə qayıtmaq baxımından məsləhətləşir hərbçilərdən üç zabitlərəki. Məsələn, nə etmək qərar vermişsiz? Necə iləbələri burda? Sədiblə məaz, lakin peyğəmbər, yəni biz geri çəkilməyəcəyik və bu şəhəd daxil olacağıq biz. Miqdod da həmçinin həmin cümləndir, dedik ki, biz bəli İsrail kimi deyilik, ey peyğəmbər, ki biz peyğəmbərə tac qoyaq, deyə görə Allahınla gözün vurur, biz sizlə sonra çıxılacağıq. Və axırıncı dəyəqlərimiz, axırıncı beş dəyəqən bunu deyim, yarma səhifə qalıb, işı bitiririk. Sonra saat 4-də olacaq bizə. Yeni suramızın təfsiri. Humazə surəsinin təfsir olacaq. Bu surətdə Musa peyğəmbər daha bularan ümidin üzü. Sizdən adam o dir oğlum olməyacaq da. Bunlara ümidin üzücü. Deyir, yox, sizdən adam olmayacaq. Nə deyir? Əlin çəkdi. Daha məyus oldu. Da nə qədər peyğəmbər insandır. Bu da bir səvr var, dözümü var. Bunun da bir fiziki çətin gücü olmalıdır, əsəbi yerində olmalıdır. Siz milin nəfi oğdan təkdir pağasından bacarsın. Daha nə şərtə qarısız bir növ üzürsəm, elə qudurmaq da. Əl çəkdi, dedi qalə. Rabbi inne ey Allah, la amliku. Mən daha bulara cavab verdiləm. İlla nəfsim və əxir. Qarışma cavab deyə həm bir də üzmə. Mən daha bulardan yoruldum. Fəfruq faصل yarat. Ayır bəynənə bizim ikimizlə və bəynələ qavmil fasiqin fasiq tayfanam. Musa peyğəmbərə fasiq qəlmə verdi. Fasiq nədir? Allahın peyğəmbərin əmrindən çıxmaq bunun küfrə bərabərdir. Peyğəmbərə kiflanışı elə etmirsən. Ətiullah, ətir rasul. Allah Taala ilə peyğəmbəri Taala. Musa peyğəmbər duası qəbul olundu və xitab gəldi. Bu cəmiyyətə bu məntəqəyə daxil olmaqda məhrəm oldular. Bu məntiqanın çoxlu maddi və mənəvi rusisi var idi. Heyv əllərən çıxartdılar. Bəzən səhmi müəmmə bir şey deyirlər, ola bilər sürprizləri var. Gələ hamı səndəsinlər ki, məsələn bura gəl də, məsələn bu otağa daxil ol. İnsan ya qorxur, ya nəsa getmir. Deyər kaş gedərdi ora, məsəl nə qədər mənə müşafat var idi, bəsar idi, lən pul var idi, xoşbəxtlik var idi. Nə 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 və sair. Çaş daxil olarla əm olsa, o məntəqədə çoxlu maddi və mənəvi qidalar var idi. Məhrim oldular. 40 il Allahın birinə o da qırğış. Bəlaəsi oldu bunlara. Bunlar 40 il deyəmsə 40, 40 il, 40 ilin qəssi üstünə var, açılıb danışmışam. Mənim ərbənin dəssərlərini danışmışam o barədə. 40 il qaldı avara. və bunlar ölüb gedərlər. Bunlara yeni bunlardan əmələ gələn yeni nəsilə qismət olar ki, bu daxil olsun da bu müqəddəs torpağa. Bu qədər. Allah yolun gözlədimiz 12-ci imamımızın gəlişini tezləşdirsin. Allah xəstəyə şəfa versin. Allah elimizi artıq imamımızı tamamlaşın. Allah Askəramızı düşmənin təhlükəsindən, gülləsindən və hiləsindən qorunda saxlasın. Allah qərib ölkədə olan əzizlərimiz var, bəziləri oxuyurlar, bəziləri işləyirlər. Allah hər birini öz pənahində saxlasın və Allah Taalamızı qəbul etsin. Allah ölkəmizi, xalqımızı daxili və xarici düşmənlərin təhlükəsindən saxlasın, qorusun. Amin. Allahumə salli ala Muhamməd və al Muhamməd və acil fərcə.